Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mürselin. Ala nebine Muhammed ve ala alihi ve sahbihi ecma'in. Rabbimize şükürler olsun. Uca Allah'ın salamını, salavatı. Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashablar üzerine olsun. Uca Allah'ın Rabbi bizleri her zaman hayırlı işleri müvaffak eylesin. Uca Allah'ın dualarımızı kabul eylesin. Sıkıntılarımızı aradan kaldırsın. Güzel bir mevzu. İstedim sizlerle görüşüm. Her bir insanın her zaman hatırlanmaya faydası var. Çünkü hatırlamak insana faydalıdır. Allah da Kur'an-ı Kerim'de buyurur, tefekkür. Yani insanları hatırla. İnsan bir şeyle okuyanda dinimizden bir, yani Allah'ın bir ayetini okuyanda, Peygamberimizin bir kelamını okuyanda bu ilmi almalıdır. Bu Allah'ın en sevdiği ibadet. Deyir ki insan her zaman, yani nice olabilir ki günahlardan uzaklaşsın. Ve her zaman insan hayatta ihtiyacı var ki günahlardan uzaklaşsın, kimse hatırlasın, okuyuruz. Yani bunu bölüşürük dinleyicilerimizle beraber, insanı hem iman artır, hem sizin için, özünüz için fayda olur. Deyir ki, İnnallâhe Celle Celaluhu, Allah Teala اِذَا اَرَادَ بِعَبْدِ خَيْرًا, bir kuluna hayır istese, فَتَحَ لَهُ مِنْ اَبْوَابِ تَوْبَ, Allah Teala onun tövbe kapısını açar. وَالنَّدَمْ, peşmançılık kapısını açar. وَالْاِنْكِسَارِ, öz acizliğini itiraf etme kapısını açar. وَالذُلَّ وَالْاِفْتِقَارِ, her zaman Allah'ın Allah'a fağır olduğunu, yani onun zayıf, miskin kulu olduğunu anlatır ona. İnsanın kalbinde bu isteği varsa, bu varsa, demek bu Allah'tan bir kulunun sevgisi alametidir ki o kul her zaman acizliğini hatırlayır. وَالْاِسْتِعَانَةُ بِهِ, Allah'tan yardım dileyir. وَصِدْقُ لَجَا اِلَيْهِ, yani sidk yüreğini Allah'a yönelir. وَدَوَامُ التَّدَرُّ وَالدُّعَى, daimi daimi Allah'a dua edir. Allah Teala acizliğini itiraf edir. وَتَقَرُّ اِلَيْهِ مَا اَمْكَنَ بِنَ الْحَسَنَةِ, bacardığı yakşı amellerle Allah'a yakınlaşır. Allah'a yakınlaşır. مَا تَكُنْ تِلْكَ السَّيِّئَةِ, yani hansı günahtan sonra Allah'a yakınlaştı, acizliği itiraf eledi. Bu Allah'ın rahmetine sebep olur. O zaman deyir, Allah'ın düşmanı şeytan diyor ki, يَا لَيْتَنِي تَرَكْتُهُ وَلَمْ اُوْقِبُهُ, o zaman diyor ki, mel'un, kaş ben bunu günaha düşer etmeyerdim. Niye? Günahtan sonra Allah tövbe kapısını açtı, insan acizini itiraf eledi, Allah'a dayıttı, fakirlerini itiraf eledi, diliyle yalvardı. O günah onun cennete girmesine sebep oldu. Allah o kadar rahimlidir. Hiç zaman insan meyus olmalı değil. Veya Allah beni bağışlamaz, ben cennet ehli olabilmerem. Bu şeytan vesveselerdir. Ona göre bir insan eğer günah edenlerse, altın tövbe kapısını açıpsa, bu acizliğini itiraf edipse, edirse, her zaman Allah'ın muhtaçlığını bilirse, sil güreğini ona yalvarırsa, acizliğini itiraf edirse, bu insanın en sevdiği bu. Allah'ın en sevdiği kulu. Yoksa insan özünü böyle böyle saymak, membele membele elmiyle veya malıyla, mülküyle övünürse, gözelliğini övülürse, Allah dergahına hiçbir değeri yoktur. Aksine Allah'ın en çok sevdiği kul kimdir? اَذُّلُّ وَالْاِفْتِقَارِ, yani her zaman Allah'a mühtaçlığını, acizliğini, ihtiyacını itiraf edip, kalben bu hislerle yaşıyor. Öz bacağına, elmine, zekasına, malına, mülküne, gözelliğine, imkanına, vezifesine övünmüş. Çünkü bunların hepsi Allah verir. İstediği zaman senden alabilir. Bir göz kırpımında senden ne alır? Allah'ın en sevdiği kul her zaman acizliği itiraf edir, mühtaçlığı itiraf edir. Allah karşısında o kalbin zelil olması deyirler ona. Zelil, yani kalp acizliği itiraf edir. Bu hisle yaşayır. Günahtan sonra insanda böyle bir hisle Allah'a kaydırsa şeytan böyle diyer ki, kaş onu ben günaha düşer etmeyerdi, vesvese vermeyerdi. Çünkü neye göre? Allah'ta da sevim ki kulu her zaman ona neyinesin, acizliği itiraf etsin. Yani hiç zaman insan ne kadar günah olsa da meyus olmasın, demesin ki Allah beni bağışlamasın. Oca Allah bağışlayandır, rahmet sahibidir. Ona göre ki
ذهب رجل إلى إبراهيم أدهم. Bir nefer geldi İbrahim Edhem yanına. İbrahim Edhem salihlerden birisidir. وَقَدْ كَانَ مِنْ اَطِبَّ الْقُلُوبِ. Ona dediler ki gariplerin tabibi. Yani insanları güzel danışardı, vaaz ederdi. وَقَالَ اِنِّي مُصْرِفٌ عَلَى نَفْسِي. Ben öz nefsime zulmedenlerdenem. Yani çoklu günah edenlerdenem. Bana öyle bir şey dene ki ben günahtan uzak durum. Subhanallah. Yani öz nefsimden bacarmıram. Öyle bir şeyle meledin ki ben günahtan uzak durum. قال له إبراهيم. İbrahim Edhem böyle dedi. إن قدرت على خمس خصال لن تكون من العصاة. 5 tane hususiyet var. Sen söyleyebilirsin. Sorulursa. 5 tane hususiyet var. Bu 5 hususiyete değerli anlasan, bu 5 hususiyeti yerine getirsen inşallah asilerden, günahkarlardan olmazsan. Bunu diyende insan sevindi. Dedi ki istiyorum senin bu vaazını dinleyeyim. Ey İbrahim Edhem, ne de o? Kalplerin tabi diyerler ona. Dedi ki اِذَا اَرَادَ اَنْ تَعْصِيَ اللّٰهِ فَلَا تَأْكُلْ شِئَ اَمْرِزْلِهِ. Sen de Allah'a asi olmak istiyorsense, asi olmak isteyen de, günah edirsense, etmek isteyen de, o zaman Allah'ın ruhsundan yeme. فَتَحَجَّبَ رَجُولُ. İnsan dehşete düştü. Sonra soruştu. كَيْفَ تَقُولُ ذَلِكَ İbrahim. Dedi İbrahim, sen bu söz nece diyebilirsen? وَالْاَرْزَقْ كُلُّهَا مِنْ عِنْدِ اللّٰهِ. Bütün ruzların sahibi uca Allah'tır. Ruzu veren o. Nece onun ruhsundan yemeyim? Günah etsem veya günah etmek istesem. Böyle dedi. اِذَا كُنْتَ تَعْلَمُ ذَلِكَ. Bunu sen bilirsen sen. Nece olabilir ki Allah'ın ruhsundan yiyirsen ona as olursan? Yani utanmırsan, heya etmirsen. Yani en azından niye tövbe etmirsen? Kale ya Ebu İbrahim, hati saniye. İkincini dene. Kale, İzâ aradan ta'siye Allah, asi olmak isteyen de, günah etmek isteyen de, felâ teskun bilâde. Allah'ın bu torba üzerinde yaşama. فَتَعَجَّبَ الرَّجُولُ. Teaccüblendi. Dedi, nice olabilir ki? Dedi. Nice yani? Subhanallah. Yani her şey, bütün torba, yer üzeri Allah'ın mülkü değil mi? Dedi ki İbrahim, Adem sen bunu bilirsense, nice olabilir ki Allah'ın mülkünde yaşayırsan bunu asıl olursan? Subhanallah. Dedi ki ey İbrahim, üçüncünü dene. İzâ aradan ta'siye Allah, Allah'a asıl olmak isteyen de فَنْظُرْ مَكَانَ لَا يَرَكَ فِي. Öyle bir yerde o günahı et ki seni görmesin. Dedi ki İbrahim, sen bu sözü nece diyebilirsin? وَهُوَ اَعْلَمُ بِالسَّرَائِرِ يَعْلَمُ السِّرَّ وَاَخْفَى. O gizlinde olanı da bilir, yüzde olanı da bilir, açığı da bilir. Subhanallah. وَيَسْمَعَ دَب۪يمَ النَّمْلَ عَلَى الصَّخْرَى. Karışkanın ayak seslerini de eşidir. Hatta gece zulmetin karanlığında dedi ki İbrahim Edhem, sen bunu bilirsen sen nece o beş ona asıl olursan. Dedi ki dördüncünü dene. Dedi ki اِذَا جَاءَكَ مَلَكُ الْمَوْتِ. Ölüm meleği gelende, sen ruhunu alanda diyersen ki اَخِّرْنِ اِلَى اَجَلٍ مَعْبُولٍ. Bana mühlet verir. Tövbe etmeyeyim şu. فَقَالَ رَجُولٍ. Dedi hemen insan. كَيْفَ تَقُلُ ذَلْكَ İbrahim. Ey İbrahim sen bunu nece diyebilirsen? Allah Teala buyurur ki فَاِذَا جَاءَ اَجَلُهُمْ لَا يَسْتَأْخِرُونَ سَاعَةً وَلَا يَسْتَقْدِمُونَ. Ecel gelende insana bir an bile mühlet verilmez. Yani bir an bile geri çekilmez. Dedi ki sen bunu bilirsen, bildiğin halde nece dinleyeceksin? Nece tapacağını düşünürsen göz alırsın. Dedi beşincini dene. Dedi ki اِذَا جَاءَ زَبَانِيَ. Dedi ki o gün ki de zebani melekler seni cehenneme atanda diyersen ki beni atmayın cehenneme. Subhanallah. Onu eşleştirdi, ağladı. Dedi ki İbrahim, ey İbrahim Edem kifayetti, kifayet. Ölene kadar ibadetten ayrılmalı olsun. Subhanallah. Yani diyebileceksen cehennem meleklerine ki beni atmayın cehenneme, senin elinde diyor. Yani ölüm meleği gelende diyebileceksen ki bana mühlet ver. Yok. Subhanallah.
Hakikaten insan her zaman düşünmeli. Yani ölüm meleği aniden gelecek. Belki de bazılarımız yerine tövbe de bilmeyecek, tövbe etmeye imkan verilmeyecek. Tövbe etmeyi istese de o an artık geç olacak. Veya artık ölenden sonra diyecek ki ey Rabbim beni bu dünyaya kaytar ama ne deyip bu dünyaya kayırmayacaksın herhalde. Bakın deyip ki bir nefer geldi İbrahim Edhem'in yanına Basra pazarında. Görür ki insanlar etrafına toplanır. İbrahim Edhem hara girdi etrafına toplanırlar. Gariblerin tevbi diyerdiler. Deyip ki ey Ebu İshak nece olabilir ki biz dua edeyim dualarımız kabul olunmur. Dedi ki çünkü sizin kalbileriniz 10 şeyden ölüm. Ona göre doğamız kalbi olur. Subhanallah. La ilah. Dinledi o. Araftumullah ve lem tuaddu hakkı. Allah'ın tanrınız ama hakkını ödemediniz. Yani bir beni yaradan Allah ama namaz kılmayı, ibadet edemeyi. Zeamtum ennekum tuhibbuna Resulallah. Siz deyirsiniz ki iddia edirsiniz ki siz Allah Resulü'nü sevirsiniz. Ama Allah Resulü'nün sünnesini yerine getirmişsiniz. Buyruklarını yerine getirmişsiniz. Sonra dediniz ki duanız diyecek. Niye kabul olmuyor? Kara'atumul Kur'an. Kur'an-ı Kerim okuyursunuz. Felem te'amelu bi. Kur'an-ı Kerim'e amel etmişsiniz. Sonra dediniz ki duanız niye kabul olmuyor? Ekeltum ni'amallah. Allah'ın nimetlerini yiyirsiniz. Ve lem tu'atu şükra. Allah'ın nimetlerini şükür etmişsiniz. Sonra dediniz ki niye duan kabul olmuyor? Kultum inne şeytan adumu lekum. Dediniz ki şeytan bizim düşmanımızdı ama düşmanınıza muhalif olmadınız. Düşmanın yoluyla gittiniz. Kultum innel cennete hakkun. Dediniz ki cennet haktı ama onun için çalışmadınız. Dediniz ki cehennem haktı ama cehennemden kaçmadınız. Dediniz ölüm haktı ama ölüm için hazlaşmadınız. Yukudan ayrıldınız, insanların eğibini araştırdınız. Öz eğibinizi unuttunuz. Ve 10. Defentum mevtakum ölülerinizi defnettiniz ve lem te'tebiru bihi. Ama onunla değil ibret almadınız ki ölüm bir gün hamımız için gelecektir. Hakikaten de bakanda yani çoğumuzun halı değil ne değil buna benziyor. Allah sonumuzu güzel eylesin. Hakikaten de insan her zaman düşünmelidir. Ama yine de Allah'ın rahmeti genişti. İnsan her zaman Allah'a karşı gözel zende olsun. Hiç zaman yani meyus olmasın. Bakın deyik güzel bir söz değil. Lef teslesin dedim abi. Hesteliğe bir teslim olma. Bakın ne güzel bir söz. Rabbine karşı gözel zende ol. Yani heste olanlara aittir. Ne kadar insan var heste olur ve sonra diyor ki hekim bana mütlak falan dermanı dedi. Kalbini o dermana bağlayır. Göyleri yerine Allah'a bağlamır. Ve sonra ne deyir? Hekim diğer deyir ki senin ömründen ancak bir ay kalıp veya falan kadar kalıp hüzüne kedere kapılır. Bilmiyor ki bir miskin insan kulların kederi Allah'ın elindedir. İnsanların ömrü Allah'ın elindedir. Yani bazımız hasta olan kimi kalbimizi ya hekime bağlayırız ya dermana bağlayırız. Ama hekimin de sahibi, dermanın da sahibi ucu Allah'a bağlanır. Deyir bu derman varsa sağlayacağım, sebebe sağlayacağım. Kalbini sebebe güvenir. Hekime güvenir. Hekim de derman da sebebdir. Ona güvenme, sebebe itimat etme. İtimat et göylerin yerlerin Rabbine. Ancak sen Allah'tan razı kal. Onun qaza ve qadarına teslim ol. Ve Rabbine karşı güzel zende ol. Güzel zenle yaşasan, güzel yaşayacaksan ve ahirette en büyük sevabı kazanacaksan, yok bir hastalıktan sonra dünyasını değişsen, güzel zenle o zaman Allah dergahına hoş gideceksen. Ona göre dedi Peygamberimiz sallallahu aleyhi ve sellem, لَا يَمُوتَنَّ اَحَدُكُمْ اِلَّا وَهُوَ يُحْسَنُ بِاللّٰهِ الظَّنِ Sizden biriniz Allah hakkında güzel düşünmeden ölmesi. Ne demeli güzel düşünmek? Yani Rabbim her şeye kadirdir. Yaradan o, öldüren o, hastalığı veren o, şefa veren o, kalbini Allah'a bağla. Allah şefa verse hiç kimse senin o hastalığın karşısına dayanabilmez. Allah şefa vermese bütün dünya yığılsa sana şefa verebilmez. Hasta insan kalbini dermana değil, hekime itimat etme.
Həkimin yanına gel, səbəbdir, dərman iç, müalicə olun. Amma göylərin yeri Rəbbi uca Allaha bağlı. İnsanlar var ki, elə bir xəstəliyə düşər olurlar, deyiblər ki, onun mülk heç zaman sağalmayacaq, amma zəmzəm suyu içib sağalıb, bir bal suyu içib sağalıb, heç nə. Və yaxud da ki, gözəl bir dənə dua ilə sağalıb, səmmi qəlbdən gələn bir dua ilə sağalıb, lə ilə Allah. Ona görə, yəni, hər zaman nədir? Xəstə olanda ümitsizliyə qapılmalı. Deyir, Rəbbim, şəfa verən, sən şəfa ver. Sən gözəl zəndə olsan, Allaha qarşı, onun qəzava qədər təslim, ölüm Allahın əlində, həyat Allahın əlində, sağalsan imanla, dünyadan köçsən, Allahın qədərinə razı qalmış halda köçürsən və yerin əbədi cənnət olacaq, subhanallah. Yəni, mömin heç zaman nə deyil? Gözəl zənni deyil, heç zaman deyil, itirməsin deyil, subhanallah. Ona görə də bəzən olur ki, insan bir dənə, baxın, gözəl zən nə deməkdir? Deyir ki, bir nəfər gözəl zən ki, Rəbbim şəfa verəndir. Gözəl zən ki, aləm Rəbbi Allahdır. Yaşadan o, öldürən o, gözəl zən ki, Rəbbimdir duaları ancaq qəbul etməyə qadir olan. Baxın, bir nəfər olur, elə bir xəstəliyə tutulur ki, həkimlər ona vaxt qoyurlar. Vaxt qoyurlar. Deyirlər ki, artıq yəni, cənazəsi üçün hazır olun. Deyir ki, ömrümdən çox az vaxt qalır. Düşün. Həkimlərə inanır. Deyir ki, o zaman neyiniyim? Deyir ki, elə son günlərimi yaxşı geçirdim. Gedəcəm, gezəcəm dünyanı. Şəhərləri ziyarət edəcəm. Harada ölərəm, ölərəm. Yəni, heç olmasa istəklərimə çatım. Alır biletini, uçur təyyarə ilə. Hətta deyirlər ki, sənə ehtiyatda ola. Sən elə bir yerə gedirsən ki, bəlkə uzaq bir yerdə, dənizdə, gəmidə öldün, kim sən dəfn edəcək? Və uzaq bir ölkədə öldün. Baxın, deyir, yox, yox, deyir. Heç bir şey baş verməyəcəkdir. Çünki yaxınlarıma vəd eləmişəm ki, məni, deyir, ailəmin qəbirsanlığında dəfnlənsinlər. Amma qəlbində bir sevinc olur. Fərəh, sevinc. Düşünün. Hətta, yəni, o uzaq səfərə çıxır gəmi, birisi o turist gəmilər var, ailə ilə bütün dünyanı gəlsin. Gedir bilet alır, birinci başqa ilə təyərən gedir, sonra gedir həmən gəmi ilə çıxır uzaq bir səyahətə. Deyir ki, hətta ailəsinə məktub göndərir. Deyir ki, bugün deyir, gözəl yemək yedim gəmidə, elə bir gözəl yemək idi. Gözəl şeirlər yazmağa başlayır, amma qəlbində bir fərəh var, sevinc var. Yəni, sanki bütün qəmkədəri unudur. Biraz vaxt keçir, vaxt çatdı, ölmür. Sağalır, sağ-salamat ailəsində qayıdır. Və eyləyə qalır. Bir dənə ümidə görə bəlkə, o sevincə görə. Yəni, dərhal kədərlənmədi, ax, bu nə həyatdır, öləcəm. Niyə mənim qədərimdə bu yazılır? Sadəcə sevinc, sevinc. Bir fərəh, bir sevinc. Bəlkə də gözəl bir gözəl zəndə olduğuna görə Allah onu şəfa verir. Gözəl zənd budur. Yoxsa bir dənə problem olan kimi, ay, niyə başıma bu gəldi, bu gəlməliydi, özümüzə qədər biçirik. Biz kimi? Allahın mülkündə aciz bir quluq. Ona görə heç zaman xəstəliyə deyə təslim olma. Yəni, başına müsibət gəlib, gözəl zənd ol, dua qapısını heç zaman bağlama. Allahla sənin aranda nədir? Dua qapısı var. Baxın, bir məğrib mərəkeşli bir qadın deyir. Dedilər ki, səndə xərçən xəstəliyi var, yəni mümkün deyil bunun müalicəsi. Düşünün, deyil. Ən pis xəstəliyə tutuldu, deyil. Həkimlərdilə bunun müalicəsi yoxdur. Ancaq ümidim Allaha idi, deyil. Lə ilə ilə. Hansı ki, bundan əvvəl Allaha belə bağlanmamışdır, deyil. Günahlarım var idi, tövbəm zəyir. Allaha qəlbə bir sevgi gəldi, deyil. Bağlandım, deyil. Dedim, gedəcəm Allahın evinə, Kərbəyə. Orada şəfam olar, olar, ölsən də qoyurdu ölüm. Amma bu, indiyə qədər həyatımda olub, namazları vaxt-vaxtına qılmamışam, günahlarım olub, səhlənkör olmuşam Peyğambərimizin sünnələrinə qarşı və iləyə olub. Düşünün, bu tutulduğu xəstəlik 9 illik xəstəlik olub. Yəni, ağır bir xəstəlik. Və sonra deyilər ki, artıq bundan sonra nə çarə yoxdur, sondur və iləyə olub.
nedir? Deyir, bir tərəfim artıq işləmirdi, deyir. Yəni, sol tərəfimdə o da neynədi? Fəlc oldu, deyir. Subhanallah. Mən deyir, çox gözəl qadın idim, gözəlliyimlə fəxr edirdim, öyünürdüm. Və elə zənn edirdim ki, insanın gözəlliyi daimi qalacaq, gəncliyi daimi qalacaq, heç zaman qocalmayacaq və ya belə xəstəliyə tutulmayacaq. Nə zaman öyrənəndə ki, bu xəstəliyə tutuldum, sanki ayağımın altından yer titrədi, deyir. Hara kaçım? Hara gedim? Yoxdur yer. İntihar etməyi düşündüm. Sonra dedim ki, deyir, yox. İntihar nədir? Olmaz. Evladım var, həyat yoldaşım var. Subhanallah. Sonra deyim ki, Allah mənə intihara görə cəza verəcək. Mən axı Allahdan uzaq düşmüşəm. Hansı əməlimlə intihar edirəm? Və sonra deyim ki, Allah bəlkə bu xəstəliyi mənə göndər ki, mən həqiqətən doğru yolu gəlim. İndiyə qədər Allahdan uzaq düşmüşdüm. Və ilahi qalın. Baxın, getdim Mələkeçdən Belçikaya. Həkimlər dedilər ki, deyir, əməliyyat olacaq, kəsəcəklər bir tərəfini, qadın xəstəliyi, saçı töküləcək və s. və s. Bunlar hamısı baş verildi, deyir. Həkimlər, dərman, filan, filan, heç bir faydası olmadı. Dedim, deyir, onsuz da bəlkə həyatının sonu, həkimlər dinə görə. Getdim harama, deyir. Məkkəyə. Hər zaman Kəbədə oturdum, uzun-uzun ağladım, deyir. Peşmançılığım. Yadıma düşdüm günahlarım, peşmançılığım. Baxın, uzun-uzun ağladım, deyir. Namazları vaxtı-vaxtında qıldım. Hansı ki, namazlarımı hər zaman vaxtı-vaxtında qılmazdım. Dedim ki, zəmzəm içdim. Dedim ki, Allahım şəfa verən sənsən. Xəstəyi də səndən, şəfa da səndən. Sənə dönmüşəm. Am, ümid yerim yoxdur artıq. Səndən başqa əlaçsızam, başqa yer yoxdur. Allah bax, bunu istəyir insanlar ki, o anda ki, qəlbəm bilir ki, Allahdan başqa sığınacaq yer yoxdur. Buna və insan nə deyir? Filan həkim var, filan dərman var, filan qoğun var, məlum filan alim var. Amma son elə bir mərhələ çatır ki, deyirsən ki, yox ya, Allahdan başqa hamısı boş şeymiş ki. Yəni, hər şeyin həddi var. Dedim ki, Allahım, səndən başqa bitdi. Ancaq sənsən ümidim. Güvənim sənsən. Onsuz da üzümə bütün qapılar bağlanır. Ancaq sənə qapım açıqdır. Kəbəni tavaf edirəm, zəmzəm içirəm, namazları vaxtı-vaxtına qılıram, Allaha dua edirəm. Ləylə. Hansı ki, o zaman anladım ki, deyir, nə qədər qafil olmuşam, gözəlliyimlə öyünmüşəm. Bax, yəni, namazları vaxtı-vaxtında qılmamışam və s. günahlarım. Zəmzəm içdim, dua elədim, sən məqəbdən. Sonra deyim, gördüm ki, deyim, nəsə ağrılar, acılar məndən azalır. Hiss etdim ki, nəsə yüngülləşirəm. Həyat yoldaşım danışdım, dedim ki, mən biraz da qalmaq istəyirəm. Dedik, qal, istədiyim qədər. Hətta bir gün deyib, həyat yoldaşım da sonra gəldi, mənə qatıldı, yanımda oldu. O qayıtdı otelə, mən dedim ki, haramda qalmaq istəyirəm. Haramda oturub çoxlu dua etmək istəyirəm. Və mən deyib, çox ağlayanda gördüm bir qadından yaxınlaşdım. Dedi ki, səni ağladan nədir? Subhanallah. Yəni, nə üçün ağlayırsan? Dedim ki, deyil, xərçəng xəstəliyinə tutulmuşam. Subhanallah. Yəni, bu xəstəlikdən başqa nə ola bilər? Onlar mənə dedilər ki, deyil, zəmzəm suyunu iç, çoxlu dua elə, zəmzəm suyunu şəfadır, heç zaman Allahdan ümidini üzmə, çoxlu Quran oxu, gecə namazlarına qalq, qiyam-ül-leyl, gecə namazı. Subhanallah. Yəni, düşünün, deyil, elə davam elədim, dua, zikir, gecə namazı, subhanallah. Yəni, tədricən deyil, rahatlaşdım, rahatlıq hiss elədim. Sonra deyil, vaxt çatdı, bir müddət qalır, yəni, müsafiri. Qayıdırıq, deyil, ölkəmizə. Dedim ki, deyil, yüngülü hiss edirəm. Gedək bir yenidən yoxlatdırım həkim özünü. Getdi, yoxlatdıq. Mənə dedilər ki, səndə şişdən əlar əlamət qalmayıb. İkinci bir də yoxladılar, üçüncü bir də yoxladılar. Dedilər ki, səndə heç bir şey yoxdur. Təmiz, sıfır.
Sanki yeni bir hasta, hastalığa tutulmamışsa. La ilahe illallah. Düşünün. O zaman da bir şey bende üzdü deyir. Neydi üzden? İndiye kadar deyir, uzun neler olup ki deyir, Allah sevgisinden mehrum kalmışım. O zaman anladım ki deyir, Allah'a bağlılık ne demeydi? Allah kimdi? Ucalar ucası. Her şeye kadir. Bir şey ol diyar o. Şefa onun elinde, kainat onun elinde. Yani insan sadece hastalığında değil, her zaman böyle olmalı. Yani Allah'a karşı samimi, dua, hiç zaman üzülme, gece namazı, dualar, hayatın boyu. Yani onsuz da hamımız bu dünyadan köçüp gidecek. Bir var ki güzel köçmeyi, Allah'a bağlılığı, ibadet, Allah sevgisi. O zaman deysen ki Allah dergahına gidiren, Rabbul Alemin konağıya. Rabbul Alemin, sahabe sahibi, ucalar ucası, bu dünyada onu tanıyıp, ona dua edip, namaz kılıp, buyruklarını yerine getirip, haramlardan çekinip, ucalar ucası, sahabetli Allah, o kulu nece karşılayar? Sahabetlerin sahabetlisi. Elbette ki en güzel karşılayacak. En güzel karşılayan kim? Uca Allah. Ama bu fani dünyada onsuz da günah edirsen sonra, günahtan sonra insan öz nefsine nifret edir, kalbi daralır, haram, günahlar, Allah'ı saymırsan, buyrulan yerini yetirmirsen, sonra ölüp gidirsen, o zaman hansı üzülen ve seni Rabbin necə karşılayacak? En azından insan utanmaz mı ki onun dergahına gelir, bu şiddetli günahlarla, bunu ya onu saymadı, onu buyrulan yerini yetirmedi. Onun gibi mümin her zaman hazır olmalı. Bu dünya fanidir. Esas ebedi cennettir. Allah dergahıdır. Ve orada cenneti kazanmalıdır. Rabbul Aleminin onun dergahına salih emellerle gitmeyin. Allah sonumuzu güzel eylesin. Uca Allah'tan dualarımızı kabul eylesin. Sıkıntımızı aradan kaldırsın. Allah tarafı bizleri dergahına imanla götüren kullarını eylesin. Öz dergahına bizi salih emellerle götürsün. Allah Teala şahadet kelimesinden bizi ayırmasın. Allah Teala bizi şerik koşmadan korusun. Allah Teala imanla, ibadetle, onun razı kaldığı ibadetlerden sonra bizleri öz dergahına kavuşan kullarını eylesin. Allah Teala sonumuzu güzel eylesin. Allah Teala dünyasını değişen validenlerimizin mekanını cennet eylesin. Dünyasını değişen ve hayatta olan bütün Müslümanların, Müslüman bacı kardeşlerimizin, mümin bacı kardeşlerimizin günahlarını bağışlasın. Uca Allah Teala evlatlarımızı salih kullarını eylesin. Evladı olmayanlara salih evlatlar bəxş eylesin. Uca Allah Teala əskərlərimizi korusun, ordumuzu korusun, onlara güc qüvvət versin. Allah Teala bu gözəl vətənimizi korusun, əminəmallığımız, müstəqidimiz daim olsun. Bu gözəl vətənimizə qarşı hilə quranları Allah da öz hilələrində həlak eylesin. Allah Teala düşmənlərimizi havadarlarına darmadağın eylesin, məhv eylesin. Kim ölkəmizə qarşı, bu vətənimizə qarşı pislik istəyirsə, Allah Teala o pisliklərində onları həlak eylesin. Allah Teala öz əzəmətli gücünü, qüdrətini düşmənlərimizi havadarlar üzərində bizlərə göstərsin, bütün dünyaya göstərsin. Allah Teala düşmənlərimizi və havadarlarını darmadağın eylesin, onların birliklərini pozsun. Allah Teala ordumuzu qorusun, əskərlərimizə güc qüvvət versin. Askerlerimiz ki soyuq, isti bilmeden vətənimizin sərhədlərini koruyorlar düşmən təcavüzündən, erməni təcavüzündən, erməni ve onların havadarlarının şərrindən, fitnəsindən. Allah ordumuzu korusun, askerlerimizi korusun, onları sağ-salamat ailelerini boğuşdursun. Vətənimizi koruyarken şəhid onda şəhadətini qəbul eləsin. Bütün şəhidlerimizi altı gəni-gəni rəhmət eləsin. Dərgahında ən uca məqama yetişirsin. Günahlarını bağışlasın, rəhm eylesin, Allah Teala sonumuzu gözəl eylesin, üç rəngi bayrağımız həmişə yüksəkliyə darğalansın, əminamallığımız, müstəqimiz daim olsun, uca Allah Teala rəhbərimiz İlham Əliyev qorusun, uzun ömürlər bəxş eylesin, işlerinde her zaman müvəffəq eylesin, başını uca eylesin, Allah Teala bütün müsəlman ölkələrini qorusun, fitnələrdən, fəsadlardan, bəlalardan, yəni pis əməllərdən, pis işlərdən. Amin. Allah da bizlər Peyğəmbərimiz sallallahu aleyhi ve sellemdə Firdovs cənnətində
bir yurda olma nasip eylesin. Amin.